Salam əlbəttə kanal izləyicilərimiz. Bu gün Mənsimə Masalı qəsəbəsində, Masalı qəsəbəsinin girişində iki mərtəbəli gözəl bir evimizə məhs tanış oldum. Fəttərdim ki, mərkəzi yola məsafəsi maksimal dərəcədə 100-150 metr məsafədədir. Qafbəli bir həyət yanı sahəsi və rahatlıq hətənə birnə maşın da aparıl olur. Yəni burada stol su qoyub rahatlıqdan ola. Bir də evimizin fasad yönünü göstərdim. Bax belə bir fasad yönündədir. 4 otaqdan ibarətdir. Qaz, su, işıq mərkəzi konsi bilan hamsa tam qaydasındadır. Evimiz gördüyünüz alt daş kürsüdədir. Burada, burada, Padvanı, Gördüm, da burada pavvalı mövcüldür. Pavvalanı biz tanıdıq. Gördünüz bu pavvalı ququrudu. Qoşa daşla inşa olunub. Onda xatırladımsa. İndi isə evimizin sistemini tanışın. Bir dəfə plançasını göstədim. Bax belə bir hərfin əsası var. Burda kombi sistemidir. Elektrik sistemi, qaz sistemi hazır vəziyyətdədir. Burada da gəl əlavə olaraq işıqlanması, hərətində işıqlanması mövcüldür burada. Evimiz bir daha hatırlam 4 otaqdan ibarətdir. Sağda qonaq otağı, solda mətbəx, solda salon və də 3 dənə otaq isə yuxarıda mövcuddur. Bura isə evimizin qonaq otağı, bax belə bir gözəl bir qonaq otağıdır. Pəncərəsi birbaşa öz həyətinə baxır. TV və elektrik xətləri çəkilib, kondisioner əlavə elektrik xətti çəkilib və kombi sistemdə kimi çəkilib, hazır vəziyyətdədir. Döşəməsi taxta döşəmədir, ləxanı hazır vəziyyətdədir. Solda isə onu zələdir. Bax belə bir gözəl bir salon zələdir. Onu göstəribsə. Tamamilə fərqli bir dizayndadır. Bütün sistemlə çəkilib hamısı. Və giriş gördüyünüz kimi, bax belə bir mebelıqdır və mətbəxni mebelıqdır. Onu da xatırladım isə. Belə bir mətbəx mövcuddur. Mətbəx də ki, tənciz genişdir. Burada da TVB elektrik xəttləri, burada aspirator əlavə olan işıqlandırma sistemi qoyulub burada. Qaz xətti, qaz xətti, elektrik xətti burada qadasındadır. Burada mətbəx mümkündən sabah gördüyünüz kimi burada rahatlıq məhsulu stov qoyulub burada rahatlıq etmək olar. Kombi sistemi çəkilib, hazır vəziyyətdədir. Və biz ümumiyyətlə hardasa 120-130 kvadratdır. Burası ikinci mərtəbə qalfan pəncərəndir. Pəncərənin qarşısında gördüyünüz kladovka qar, nəzər atdırılıb. İkinci mərtəbəsinə mən sizi tanış edim. Evimizin qiyməti 70.000 manatda satışa çıxıb. Tam təmiridir, sənədləri qaydasındadır. Bir başına tərəf qədərlıq satqıdır. Sol tərəfdə bir yataq otağıdır. İkinci yataq otağıdır və üçüncü yataq otağı və sağda isə salon zaldır. Birinci növbədə bu yataq otağı ilə məni tanış edim. Göylü pəncərəsin qarşısında mane kəsən bir mane yoxdur. Elektrik, sanitef və bütün xətlər çəkilib, hazır vəziyyətdədir. Ümumiyyətlə bütün kommunikasiya xətləri qaydasındadır. Bura isə Üçüncü otağıdır. Bax, belə bir gözəl otaqdır. Və sonuncu 4-cü otaqla mən də tanış edim. Bax, belə bir gözəl bir 4-cü otağıdır. Və xatırladım ki, mərkəzi yoldan məsafəsi 150 metrə məsafədə yerləşir, maksimal dərəcədə. Burası isə ikinci mərtəbədə yerləşən salon və sanata köşəğidir. Bax, belə bir gözəl salon və sanata köşəğidir. Qeyd etdim də xatırladım ki, isə 70 min manatda hissə seçdirib, real alıcılar ona sözsüz ki, endirim olunacaq. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı və də beləmə unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmuq insanları Allah təala belə gözlərə də qismət etsin. Burda görsəm kisə qırışıtdan çıxmaq üçün əlavə olaraq yer saxlanılır. Psix qırışıya da çıxa bilərsiz.